Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Son günlər ölkədə ən çox müzakirə olunan məsələlərdən biri məhz Naxçıvana olan təyyarə biletlərinin baha olmasıdır. Bu məsələ artıq Milli Məclisdə deputatlar tərəfindən də qaldırılıb. Deputat Fazili Mustafa bildirib ki, avtomobillə İrandan keçməklə Naxçıvana getmək əvvəllər 30 manat olsa da, indi bu 38 manata başa gəlir. Digər bir problem isə təyyarə biletlərinin yoxluğudur. Biletlərin çoxu turizm şirkətlərinə satılır. Yerli əhali buna görə də problem yaşayır. İkinci bir problem isə Türkiyəyə olan qiymətlərin bahalığıdır. Buna görə də tələbələr İğdırdan Naxçıvana gəlməklə ölkəyə qayıtmaq istəyir. Yəni bilet qiymətlərinin artması bütün Övrükdə Azərbaycan əhalisi üçün problemə çevrilib, deyə deputat bildirib. O deyib ki, bu məsələ üzərində hökumət çox ciddi düşünməli və problemin həllini tapmalıdır. Bu arada onu da bildirək ki, təyyarə biletlərinin qiyməti 60 manata qaldırılıb. Bu arada Milli Məclisin daha bir deputatı Elman Məmmədov da Azaldan narazılığını ifadə edib. O deyib ki, Azal Azərbaycan xalqının dövlətinin başına bir bəla olub. Dur deyən lazımdır. Deputat bildirib ki, bu quruma rəhbərlik edənlər xalqın vəziyyəti, problemləri ilə maraqlanmaq yox, özlərinin maddi durumlarını yaxşılaşdırmaq üçün çalışırlar. Azalın təyyarə biletləri təkcə Türkiyəyə yox, bütün istiqamətlərdə bahadır. Bütün şirkətlər arasında ən baha bilet məhz Azaldadır. Deputat tezliklə məsələyə prezidentin qarışacağına və yaxın zamanda bu narazılıqların aradan qaldırılması üçün müvafiq tədbir görəcəyinə ümid etdiyini bildirib. Bu arada Elman Məmmədov eyni zamanda quru sərhədlərin açılması məsələsinə də toxunub. O bildirib ki, Rusiya eləcə də Gürcüstanla Azərbaycan arasında quru sərhədlərində təhlükəsizlik məsələləri ilə bağlı heç bir problem olmamalıdır. Bu, sadəcə pandemiya dövründən qalan bir qərardır və tezliklə məhdudiyyətlər ləğv edilməlidir. Quru sərhədlər açılmalı, vətəndaşlarımızın gediş-gəlişi asanlaşmalıdır. Naxçıvana biletlərin tapılmaması əhali arasında ciddi narahatçılığa səbəb olub. Şəmkir rayonundan olan şikayətçi Vahid Əliyev gündəlik Naxçıvana deyib ki, Naxçıvandan Bakıya qayıtmaq üçün bir neçə gündür ki, bilet tapa bilmir. Bu səbəbdən o, xəstə övladı ilə birgə aeroportda gecələməli olur. Vahid bildirib ki, oğlu xəstə olduğu üçün Türkiyəyə aparmalı olub. Quru yollar bağlı olduğundan Azal biletlərin qiymətini qaldırıb ucuz yol axtarsın deyə o, Naxçıvana quru yolla isə Türkiyəyə getməyin ucuz başa gəldiyini düşünüb. Bilet alıb təyyarə ilə Naxçıvana oradan da Türkiyəyə gedib. Qaydanda da eyni tərzdə qayıtmağı düşünsə də ancaq kassada bilet tapa bilməyib, ona yalnız 20 gün sonra bilet olacağını deyiblər və bildiriblər ki, əgər səhər tezdən gəlib növbəyə dursa, bəlkə əlavə reisə bilet ala bilər. Lakin o, səhər saat 5-dən kassa qarşısında dayanmağına baxmayaraq bilet ala bilməyib. O, pulunun qurtardığı səbəbindən oteldən də çıxdığını bildirib. Buna görə də artıq günlərdir ki, aeroportda gecələməli olur. Şikayətçi düşünür ki, əgər əlavə reislər artarsa, sıxlıq aradan qalxar. Naxçıvan şəhər sakini Vahid Əliyev isə deyir ki, əlavə reislərə biletlər tanışlıqla satılır. Növbəyə durmağın isə mənası yoxdur. O bildirib ki, aviakassanın açılmasından 4-5 saat keçməsinə baxmayaraq cəmi 40 nəfərə bilet satılıb. Mühafizə əməkdaşları sağdan soldan tanışlarını içəri buraxır. Artıq pul alıb bilet təşkil edirlər. Buna görə də növbəyə yazılanlar bilet ala bilmirlər. Bakıdan Naxçıvana bilet almaq istəyən Gülgəz Məmmədova isə bildirib ki, 2 gündür ki, ard-arda aviakassanın qarşısına gəlib bilet almaq üçün növbəyə yazılıb. 3 gün sonra isə 20 gün sonrasına bilet tapa bilib. O düşünür ki, əgər quru sərhədlər açılarsa, bu qədər sıxlıq, bu qədər problem olmaz. Naxçıvanın Nehrəm qəsəbə sakini Vəfadar Eyvaz iyunun 11-də gecə saatlarında yazdığı statusa görə polis bölməsinə aparılıb.
Bu barədə məlumatı o özü paylaşıb. Vəfadar Eyvaz bildirib ki, akşam saat 22 radələrində onu evdən götürüblər və Baybək rayon polis şöbəsinə aparıblar. Yolda o, polis bölməsinə aparılması ilə bağlı məlumatı dostları ilə bölüşüb və məlumat mətbuatda dərc edilib. Bundan sonra o, sərbəst buraxılıb. Vəfadar bildirib ki, polislər onunla kobud davranmayıblar. Otaqda onu statusuna görə sorğu-sual ediblər. Çox keçmədən sonra isə onu avtomobilə mindirərək hardan götürüblərsə həmin yerə qaytarıblar və bildiriblər ki, sabah özü bölməyə gəlsin. Növbəti gün Vəfadar Eyvazov polis bölməsinə gedib. Polisdən ona bildiriblər ki, lazım olarsa yenidən zəng edib çağıracaqlar. O, hazırda evdə olduğunu və hər şeyin normal olduğunu bildirib. Nihrəm Qəsəbə Məscidinin naibi Qulam Hüseyin Məmmədov deyir ki, illərdir ki, bu məsciddə çalışır. Məscidin həyat bacasını abadlaşdırır, çörək pulunu buradan qazanır. Lakin indi onun aylıq məvacibini kəsiblər, aylardır ki, pulunu ala bilmir. Qulam Hüseyin deyir ki, ondan imtihan verməsini tələb edirlər. O isə bildirib ki, o adi naibdir, molla deyil ki, imtihana girsin. Şikayətçinin sözlərinə görə Baybək rayonu dini icmasının sədri Qasım adlı şəxs dəfələrlə onu haqqını tələb etdiyi üçün hədələyib. Mən qardaşlarımın Nihrəm Qəsəbə sakini, mən mədəl qulam səyini tələb edir. Qasım adlı əsasına. Qasım adlı. 90-cı ildə sizinlə barbar iki qardaşım, bir də atam. Ulan dərimizin xidmətindədir, qulluğundadır. Bir də mənə incidirlər. Öz qabağından Nihrəmdə belə səviyyəli, yüksək səviyyəli məşid yoxdur. Bunların hamısını mən əziyyət çəkmişəm, illərimi, canımı qoymuşam bura. İndi bu adama mədə gəlsən, imtihan verməsən, sənə maaşır. Mən molla da yaxşı, mən bura xidmətçiyəm. Cənab prezident, hər il yeni qoymara pul ayırır, neçə milyondan, ki bu işlər üçün. Bunlar mədə yox, xidmətçiyə pul yoxdur, var. Cənab prezident deyir ki, bir məsidin, dövlət qeydiyyatında olan məsiddir, 1312-ci ilin məsididir. Bu məsidin mollasının, naibinin, xidmətçinin maaşı var. Bizim nehrəmdə də varlardır, o generallar da apar imamzadə pul bağlayır, onu da apar dini qurması yeyir. Ona apar pul bağlama, o adamlar o pul yetim yeslərinin haqqıdır, dul qadınların haqqıdır. Bunlar o pulu onlara vermir, mənə də buradan 100 manat vermirlər bu adamlar ki, mən buradan ailəm dəxələrimi araşdırmaya baxmayaraq bunlara. Bunlar mənim bu məsciddən maaşımı vermirlər. Deyirlər ki, səhər yox edək. O da deyən də, Babaşın dini icmarəsi Qasım müəllimdir. Deyir ki, baxma, ötür get məscid alırsın, sənə şimdi deyə bura baxmasın. Naxçıvanda yeni elektromobillərin yığılması planlaşdırılır. Məlumatı Naxçıvan Avtomobil Zavodu yayıb. Zavoddan verilən məlumata görə avtomobillərin yığılması üçün artıq ilk nümunələr Naxçıvana gətirilib. Gələn ildən isə avtomobillərin satışı nəzərdə tutulur. Bu arada onu da xatırladaq ki, Naxçıvan Avtomobil Zavodu 2010-cu ildən fəaliyyət göstərir. Zavodun isə Naxçıvanın hakim ailəsi Talıbovların nəzarət altında olduğu deyilir. Və sonunda istirahət gününə gözlənilən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyunun 19-unda Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 20-22, gündüz 27-31, Bakıda gecə 20-22, gündüz 29-31 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civəsunu təşkil edəcək nisbi rütubət 50-55% olacaq. Azərbaycanın əksər rayonlarında sabah hava yağmursuz keçəcək, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacaq, qısa müddətli yağış yağacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 17-22, gündüz 31-36, dağlarda gecə 8-13, gündüz 17-22 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.